Klassik almalı piroqun, şarlotkanın hazırlanması. 4 ərzaqla hazırlaya biləcəyiniz mükəmməl ləzzətli piroqdur. 3 ədəd yumurtanı köprənədək çalıram. 1 stəkan şəkər tozunu az-az əlavə edərək yumurta ağarıb qatılaşanadək çalmağa davam edirəm. Bir stəkan unu az-az əlavə edərək tək tərkibli məhlul olana dək çalıram. Bu piroqun qeyri-adi ləzzətə sahib olmasının səbəbi xəmirinin dayanmadan çalınaraq hazırlanmasıdır. Diametri 24 cm olan biskvit formasına yağlı kağız yerləşdirdim və kərə yağı ilə yağladım. 3 ədəd almanı nazik dilimləyirəm. Xəmiri qarışdırıb üzərinə əlavə edirəm. Xəmiri qabın hər tərəfinə yayıram. Üzərini hamarlayıram. Əvvəlcədən 180 dərəcədə alt-üst rejimdə qızdırdığım sobada 40 dəqiqə bişirirəm. Bişməsini diş çöpü ilə yoxlayın. Əgər üzəri qızarıb içərisi bişməmişsə, qabın üzərini folqa ilə örtüb 5-10 dəqiqə daha bişirin. Piroq bişdi. Üzərinə şəkər pudrası ələyirəm. Dörd ərzaqla hazırlaya biləcəyiniz ən ləzzətli piroqdur. Üstü xırçıltılı, içərisi yumuşaqdır. Hər kəsin bəyənəcəyinə zəmanət verirəm. Mütləq hazırlayın. Nəticəsini mənimlə də bölüşsəniz çox şad olaram. Həftə içi hər gün axşam saat 6-dan etibarən yeni video yükləyirəm. Yeni videolarımdan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.